Bu vaxtı mən ofisiant işləyirdim ailəvi restoranda. Gətirirdim, yeməyi qoyurdum. Xanım, işte qız olanda vafşı cırılırlar bə. Bir qoya, şot da nə şot ola, 10 manat 50 qəpik. Bir qoya, bir zəhmət olmaz, bu dönər soyub, bunu qızdıra bilərsiniz. Hə, gedirsən yalandan, düşürsən aşağı, bir kuru fırlayıb gəlsən belli. Hə, yaxşıdır. Və yaxud da salatı dəyişə bilərsiniz, tam gəlir. Gedib aşağı düşürdüm, elə həminki salatı da fırlanıb gətirib qoyurdum, deyirdi bu yaxşıdır. İnsan psixologiyası. Bəziləri restoranda oturanda elə bilirlər ki, ofisiantlar bunların tulasıdır, elə əmir verə bilərlər, başa düşdü. Yəni, genəlirlər, başa düşdü, bombadılar da yəni. Ana fərq var, zəhərləndən, ha, nə qoyublar, zəhərləndir, vızqır çıx çölə də. Hələ üstsüz müştəri var, bir dənə dönər yiyəcək, 10 stəkan çay içəcək. Qızla səhvə çıxı, qız da elə bir bekardır. Siz nə olub buna? O vaxtı mən Qurana and olsun işləyəndə qızlara baxırdım, az qalırdım tutam stoldan, tullayam söylə ki, az biraz özünü hörmət elə də. Bir dənə dönəri yiyirdilər, dalıca çay. Kofi, çay, kofi, çay. Xan, bir dəqiqə, bir dənə də çay verərdi də, işlər zəhərləndi. Xanım, bir dənə də çay verərdi, işlətdirdim, ay qardaş, bu çayın stəkanı 50 qəpik. Elə ondan sonra çayınıki 5 manatı gətirim, qoyum zəhərləndən. Ay, ürəyimdə dedim, zəhərlən. Düş, qalq, düş, qalq, düş, qalq, düş, qalq.